Kirli köynəyimi yumuşdu anam. Külək bulamışdı, nə bilsin külək. Mən isə hirslənmişdim anama onda. Anam ağlamışdı, nə bilsin külək. Bir gün dalaşmışdım qonşu uşaqla. Üstəlik anasını söymüşdüm onu. O isə hikkəsindən bir yekə torba, yarpaq tıxamışdı buxarımıza. Sobamız yanmadı fevral gecəsi. Çayım soyuq oldu, atamız qrip. Mən dedim, küləyin işidir yəqin. Anam da inandı, nə bilsin anam. Yiyəsi ölsün bu küləyin dedi. O vaxtdan yiyəsiz qalıb küləklər. Bu yetim küləklər nə bilsin axı, sən üşüməyəli ikinci qışdı. Yığışdım özümə, elə yığışdım. Para buğdasına söykənib yatan qarışqa misalı elə yorğunam. Soruşma neçənci qərib soyuğun, neçənci dostumun uzaqlığıyam. Həminki qayğıdır bu tifil qayğı. Kipriyimə qədər yorğunam anam. Bir pişiyim də yox qucaqlayası. Qucağım sinəmdə bayquş yuvası. Barı dost da ölmür, yaz saxlayasan. Hamı salamatdır, hamı yaxşıdır. Digər darvazanı külək açırmı? Bu darıxmaq ki var itin balası. Hər gün qapımızda gəlib ulayır. Bax eşinə külək, nə bilsin külək. Kirli köynəyimi yumuşdu anam. Külək bulamışdı, nə bilsin külək. Mən isə hirslənmişdim anama onda. Anam ağlamış.